Hər vaxtınız xeyir. Bu gün sizə Xurmanlı iki otaqlı bir həyət evi çəkib təqdim edirəm. Evimizin birinci otağıdır. Evimiz həm nağd, həm də kreditlə satılır. Evimizin giriş qapısıdır. Giriş qapıdan sağda mətbəx üçün yer nəzərdə tutulub. Yerləşim yeri Xırdalan şəhərində Afbakdan aşağı sağ tərəfdə. Svetofordan sağda. Belə bir evdir. Nağdı qiyməti 47 min manatdır. Kreditlə də 47 min manatdır. 47 mini nağd, 40 min ilki ödəniş ödəyərək qalan 7 min isə bir il ərzində verməklə bu evi sahib ola bilərsiniz. Belə bir həyətidir. Maşın girmir, ancaq həyəti var. Bu da ki hamamla ayaq yolsudur. Qaz, su, işıq daimi kim alsa Allah xeyir versin.